Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Gecə saatlarında dəhşətli xəbər gəldi. Ölən var Şəmkirdə ölümlə nəticələn yol qəzası baş verib. APAYA istinadla məlumatına görə hadisə Bakı-Qazax avtomobil yolunun rayonun ərazisindən keçən hissəsində qeydə alınıb. Hərəkətdə olan Opel M markalı minik maşını yoldan çıxaraq aşıb. Qəza zamanı sürücü 2004-cü il təvəllüdlü Elvin Bayramov hadisə yerində ölüb. Faktla bağlı araşdırma aparılır.